Azərbaycanlı transseksual Türkiyədə amansızcasına qətl edilib. Qafqazinfo Türkiyə mətbuatında istinadən xəbər verir ki, Kristina ləqəbli transseksual Ramil Əliyev dünən gecə İstanbulun məşhur Bəyoğlu səmtindəki otellərdən birində ölü tapılıb. Məlumata görə hadisə o İranlı Aşkan Kazemi ilə otelə gəldikdən bir az sonra baş verib. Oteldən həyəcanlı şəkildə ayrılan İranlı turist taksiyə əyləşərək oradan uzaqlaşıb. Hadisə barədə polisə məlumat verildikdən sonra cinayətkarın axtarışı aparılıb. Aşkan Kazemi Bursada yaxalanaraq İstanbula gətirilib. O, ilkin ifadəsində bildirib ki, intim əlaqə üçün razılaşdığı şəxsin qadın olmadığını görüb və ondan oteldən getməsini istəyib. Kristina isə pul almaq üçün israr edincə mübahisə düşüb və onu qətlə yetirib. Faktla bağlı cinayət işi açılıb, araşdırma aparılır. Qətlə yetirilən transseksualın meyiti hazırda Türkiyədədir. Onun meyiti yaxınlarının İstanbula gəlməsindən sonra veriləcəyi bildirilir. Xatırladaq ki, qətlə yetirilən transseksual bir neçə il bundan əvvəl də hücuma məruz qalmışdır.